Maşallah olsun. Həqiqətən söz tapa bilmirəm. Dostlar, xoş gördük sizləri. Hər birinizi salamlayıram. Allah hamının malına bərəkət versin. Bugün bir gözəl yer çıxıb satışa. Buzovnanın gözü olan Musa Nağıyev küçəsi Dalanlarda. İdeal bir ərazidə, düz hava axımının altında. 11 sota yaxın torpaq sahəmizdir. Bax bu gördüyünüz tikililər var ha. Bunları saymırıq. Bu ağacları saymırıq. Meyvə ağacı nə istəyirsiniz var burada. Dekorativ ağaclarında, yəni yox yoxdur da. Ancaq torpağını satırıq, torpaq qiymətinə satırıq. Bir ətrafı bir daha göstərim sizlərə. Yəni cənnət, bildiyimiz cənnətdir. Bu ağacları görürsünüz, bir insan ömrü, dəyərli izləyicilər. 11 sot torpaq sahəsi, 11 sota yaxındır. Hardasa 16 ya 17.7. Bir daha bağı göstərim. Ancaq bağ qiymətinə. Bu gördüyünüz daha burada İspaniyadan gəlmiş gilas ağacları, xarici ağaclar, meyvə ağacları, ərik ağacları. Ayrıca bunlar Kanadası, Kanadadan gəlir bu qızıl güllər. Yəni sahibi təbiət sevəndir. Həqiqətən ha. Bir də ancaq mən də heytə üstünlük vermişəm. Ev mənim üçün önəmli deyil. Kremlovskiyə baxın. Gəlin qiymətimizə. Qiymətimiz nədir? Həqiqətən söz tapa bilmirəm, mən də danışım burada. Adam baxır yaşıllığa, adamın dil ağzı quruyur. Burada belə qəşəng belə setkamız, dövlət suyu, qazı, işığı, optik interneti, hətta bax orada bax quyusu da var. 47 metr dərinlikdən su çıxır bal kimi. Sizləri çox yormayaq. Qiymətimiz gəlir dəyərli izləyicilər 380 min manat. İnşallah gəlin yerindəcə halallaşın. Real müştəriyə endirim də var, sənədimizdə çıxarış. Yəni bu gördüyünüz üstündəki bu yaşıllıqdır, bu evdir, zatdır, bunlar yəni pula sayılmır. Ancaq burada torpaq qiymətinə torpaq satılır. Üstündəkilər də hamısı sizə hədiyyə. Alan adama hədiyyə. Sonra nömrələrimizi qeyd edək: 055 284 66 60. Nə satmaq istəyirsiniz, bu nömrədə əlaqə saxlayın.